Qusar rayonunun ən safalı yerlərindən birində belə bir gözəl A-frame təqdim edəcəm. Zəhmət olmasa videonun sonuna qədər baxın. Bu gördüyünüz yeni müasir stildə setkadır, manqaldır, şişdir, samavardır, sazdır. Bundan da təmin olunubdur. A-frame ümumi şəkildə sizə təqdim edəcəm. Daxil oluruq biz A-frame-in içərisinə. Tam video göstərəcəm sizə. Gördüyünüz kimi çöl dizaynı çox gözəldir və daxil olduq içəri belə bir kamin tikilibdir. Otaqlarımızın sayı da göstərəcəm sizə və belə bir gözəl dizayna malikdir. Sizin rahatlığınız üçün bütün şərait yaradılıb və bu bizim aşağı zalda olan kuxnamızdır. Bu bizim sanuzerdir. Sanuzerdə tərtəmiz gül kimi. Ümumiyyətlə evimizin təmizliyi çox ideal şəkildədir. Təmizliyə çox həssas yanaşırıq. İndi qalxırıq ikinci mərtəbəyə dostlar. Video bir də qeyd edirəm, sona qədər baxın. İkinci mərtəbədə birbaşa panoraması olan otağı göstəririk. Öndə olan ikinci mərtəbə olan otaqdır. Belə bir balkonu da var. Meşə daxilində olan bir A-framedir və keçirik biz ikinci mərtəbənin arxa otağına. Bunun da panoraması çox idealdır. Siz də yaxınlarınızla, dostlarınızla gəlib bu gözəl məkanda istirahət eləyə bilərsiniz. Həyətimiz çox genişdir, rahatdır. Şəkil çəkdirmək üçün də belə bir yerlənçəyimiz mövcuddur. Bir sözlə tam ideal. Bir oda əlaqə nömrəmiz var.